Bilirsiz, Ermənistandan artıq bu aqressiv açıqlamalar, həqiqətən də hədəxarakterli açıqlamalar o qədər çox alıb ki, bunu eşitməzliyə vurmaq artıq mümkün deyil, görməzliyə vurmaq artıq mümkün deyil. Elə bu günlərdə Ermənistanın keçmiş baş naziri, prezidenti Sarqisyan Ermənistan hökumətini tənqid eləndi ki, onlar nəyə görə İskəndər raketlərindən istifadə eləmiyiblər Azərbaycanə qarşı. Özdə deyir ki, İskəndər raketlərindən elə müharibə başlayandan 4-5 gün sonra artıq başlamaq lazımdı istifadə etməyə. O zaman ki, Azərbaycan ordusu Xoradiz istiqamətində toplanmışdı. Həmin o toplanış məntəqələrini raketlərlə vurmaq lazımdı. Görürsüz necə aqressiv bəyanatlar verir. Sonra nəyə görə Ermənistan hökumətini tənqid elirsə Artsyan deyir nəyə görə Azərbaycanın kommunikasiyaları hədəf seçilmədi. Söhbət bizim neft və qaz boru xətlərindən gedir qərb istiqamətində. Həmin o yadınızdadır, iyul ayındakı Tovuzdan hücum vardı. O zaman bax bu Rusiyanın təxribatı idi ki, o zaman əməliyyatlar başlamışdı Tovuz istiqamətində və hədəf həmin o, boru kəmərləri idi. Ermənistan hökuməti bu 44 günlük savaşda ona cəsarət etmədi. Nəyə görə cəsarət etmədi? Mən özümün versiyamı deyim. Paşinyan Rusiyaya çox güvənmədiyinə görə hesab elədi ki, təkcə Rusiyaya güvənsə, onu ayaqlayacaqlar. Qərbdən dəstəyini itirməyi gözə ala bilmədi. Azərbaycanın dövlət sərhədlərinə hücum etmək, mübahisəsiz əraziyə hücum etmək və oradan qərbə gedən enerji resurslarını hədəf almaq əlbəttə ki, Paşinyanı qərbə qarşı qoyar amma Sargsyan da qorxusu yoxdu. Niyə görə? Sargsyan, Köçəryan, o dəstə həmin o Rusiya pərəstləri deyirlər ki, Rusiyanın dəstəyi bizə kifayətdir. Onlar Qərblə münasibətlərini çox da önəmsəmirlər. Ona görə də baxın necə aqressiv planlar qururlar. Bunlar elə-belə adamlar deyil. 20 ildən artıq Ermənistanı rəhbərlik etmiş adamlardır və bu gün də revanş planlarını gizlətmirlər. Köçəryanın rəhbərliyi ilə yenidən hakimiyyətə gəlməyə hazırlaşırlar. Ona görə də hesab elirəm ki, bu hədələri artıq görməmək mümkün deyil. Hədələr həm ona görə görməmək mümkün deyil ki, Rusiya pərəs Ermənistan müxalifəti açıq ideoloji doktrina qoyub ortalığa. Onlar birmənalı şəkildə deyirlər ki, ən azı Şuşa və Hadrut üçün savaşmağa hazırdılar. Bunu kim deyir? Rusiyanın Paşinyanın yerinə Ermənistanda hökmət etmək istədiyi koalisya. Gələcək Ermənistan hökuməti, belə deyək. Əgər Rusiya bacarsa Paşinyanı nəzamansa yığmaq, o zaman deməli həmin o koalisya gələcək hakimiyyətə və o koalisya öz doktrinasında Şuşa və Hadrutun alınması və bundan ötrü lazım olarsa savaşa belə girilməsini deyir. Deməli ideoloji platforma var, platforma var. Eyni zamanda artıq bu agressiv bəyanatları, o cümlədən bütün dünyanı qərbi belə qarşısına alacaq agressiv bəyanatlar verən siyasətçilər də var. Hərbi baxımdan da onlara bu silahları verən siyasi qüvvə, dövlət var. Əlbəttə ki, İskəndər raketlərinin dağıdıcılıq gücü yüksəkdir. Ermənistandan başqa səslər də eşidilir ki, Ermənistan bu 44 günlük savaşda nəyə görə Rusiyadan aldığı daha müasir Su-30SM təyyarələrindən istifadə edə bilməyib. İndi Rusiya öz silah potensialını sürətlə artırır. O cümlədən pilotsuz uçan aparatlar, o cümlədən pilotsuz uçan aparatlara qarşı müasir silahlar yaxın vaxtlarda Rusiyada istehsal olunacaq, seriyalı istehsal olunacaq. Artıq bəziləri var. Deməli, Rusiya özünün marionetkalarını Ermənistanda hakimiyyətə gətirsə, silahlı balansı da yenidən dəyişsə, əlbəttə ki, bizim üçün çətin olar. Başqa təhlükələr də var. Həmin Xocalı qatili, Qarabağdakı qondarma rejiminin təhlükəsizlik şurasının katibi Vitali Bavasanyan elan elədi ki, onlar peşəkar muzlu ordu düzəldəcəklər çağırışçılıq əsasında yox, müqavilə əsasında. Muzlu. Nə deməkdir bu? Dünyanın hər yerindən müqavilə ilə adamlar cəlb edə bilərlər. Mətbuatda gedən müzakirələrə görə söhbət ilk növbədə Danbastan muzduların gətirilməsindən gedir. İndi məsələn, Rusiya elə bir imkan əldə edilib ki, qüvvələr nisbətini regionda dəyişə bilər istənilən vaxt. Rusiyanın verəcəyi pula bağlıdır. Rusiya istəsə həmin elə Vitali Balasanyanın rəhbərliyi ilə min nəfərlik muzlu dəstə də düzəldə bilər, 10 min nəfərlik peşəkar muzlu dəstə də düzəldə bilər. Kim ona nəzarət eləyəcək? Rusiya istəsə həmin o sülh məramlar adı altında gətirdiyi müasir döyüş texnikasının hansı hissəsini istəsə, həmin oradakı silahlı dəstələrə verə bilər. Biz unutmayaq Xocalı qətliamı necə törətmişdilər? Ermənilər 366-cı alayın texnikası və zabit heyəti ilə Sovet ordusunun 366-cı alayının. İndi o alaydan nə qədər var Ermənistanın və Qarabağın ərazisində? Onlara gətirilmiş hərbi fürsətlərə biz necə nəzarət eləyə bilərik ki, onlar separatçılara verilməsin? Ümumiyyətlə İndi bu sülm məramları da bəhanə eləyiblər. Hər gün neçə yük təyyarəsi uçuş eliyir Ermənistana. Hərbi yüklər, sursatlar gətirilir. Bizim imkanımız varmı ki, Ermənistanın necə silahlandırılmasına nəzarət eləyək? Yoxdur bu imkan. Ona görə də hesab elirəm ki, İlham Əliyev də fərqindədir ki, təhlükə yalnız sözdə deyil. Bəli, bu gün bu təhlükə var. Ermənistanda revanşist qüvvələr var. Həmin revanşist qüvvələrin hakimiyyətə gətirilməsində Rusiya maraqlıdır. Həmin o revanşist Rusiya-pərəst qüvvələri güclü etmək üçün Rusiyanın maddi imkanı da var, hərbi texniki imkanı da var və nəticə etibarı ilə belə deyək ki, 8 noyabrda Şuşanın azad edilməsindən sonra əgər cəmi bir neçə günlük iş qalmışdsa Dağlıq Qarabağda təsadüfi değildi 9 Nəyə burcunu 70-dən artıq kənd azad edilmişdi. Qaçırdılar. Psixoloji üstünlük bizdə idi. Hərbi cəhəti qoyaq qırağa, gücçəklik məsələsini qoyaq qırağa. Düşmən panika içində idi. Sonradan görmədinizmi ki, Ermənistanın əsas liderləri Paşinyan, Arayik dedilər ki, saat məsələsi idi. Hamı çıxıb gedirdi, əsir düşəcəklər. Bir neçə günlük iş qalmışdı, amma o məqamda dayandırıldığına görə Azərbaycan İndi İlham Əliyev özü də məcbur olub etiraf eləyir ki, deməli 3-cü Qarabağ savaşı da ola bilər. Nə deməydi biz hədəliyirlər. Özü deyir ki, işarə verir ki, yenidən savaş ola bilər. Bəs biz nə deyirdik? Həmin o 44 günlük savaş günlərində mənim bütün açıqlamalarımda, yerə gəlmiş olan açıqlamaların hamısı Azərbaycan dövlətinə, ordusuna dəstək məqsədi ilə verilirdi. O günlərdə biz heç bir müxalifətçilik eləmirdik. O açıqlamaların hamısında bir tezis qırmızı xəttlə keçirdi. İndi hər şey etmək lazımdır ki, 3-cü Qarabağ savaşına ehtiyac qalmasın. Bir halda ki, artıq çoxlu sayda şəhidlər, qurbanlar vermişik. Strategik üstünlük bizdədir. Hərbi texniki üstünlük bizdədir. Ruhən Biz bir mənalı üstünlüyə malikik. Daha bir neçə gün davam gətirmək, təzyiqləri dəf etmək və bu işi indi bitirmək lazımdı. Amma qoymadılar o günlərdə bitirməyə və indi müharibə bitib, Dağlıq Qarabağ münaqişəsi tarixdə qalıb. Azərbaycanın ərazi bütövlüyü tam təmin olunub deyən İlham Əliyev deyir ki, Ermənistandan bizi hədələyirlər. Bəs deyirdin ki, Ermənistan darmadağın olub, bəs deyirdin ki, kapitulyasiyanı imzalayıblar. Kapitulyasiyanı imzalayan qüvvə dünya tarixində nə zamansa 2-3 aydan sonra digər tərəfi hədəleyib müharibə ilə. Belə hal olub, deməli ki, qoymadılar. İmkan vermədilər ki, Ermənistan gerçəkdən də həmin o təslimiyyəti, kapitulyasiyanı qəbul etsin və ona görə də bizim üçün Yeni problemlər yaranır. Nə deməkdi bu? Ermənistanda revanşist qüvvələrin bizi təhdid etməsi. Əlbəttə ki, mən əminəm ki, inşallah heç vaxt onlar bizim torpaqlarımızı ala bilməzlər. Əgər özləri hansısa bir münaqişə yaratsalar, yəqin ki, biz qalan torpaqlarımızı da azad eləyərik. Qəhrəman əsgərlərimizin, zabitlərimizin, millətimizin sayəsində amma əlavə problem də Azərbaycan üçün. Deməli, həmin o müharibə təhlükəsi Hələ bir müddətdə demokulquluncu kimi başımızın üzərindən asılı qalacaq. Deməli, indiki ağır sosial iqtisadi vəziyyətdə yenə də milyardlarla dollarlıq silahlar almaq lazım gələcək. Elə məsələdir ki, özlə, biz də deyə bilmərik ki, almayın. Əlbəttə alınmalıdır. Alınmalıdır silahlar, amma pul da azalı baxın. Bunlar öz korrupsiya büdcələrinə əl bura bilməzlər. Ona müqəddəs bir məsələ kimi baxırlar. Silah da alınmalıdır. Bəs hardan kəsilsin? Xalqdən kəsiləcək. O korrupsiya tam miqyasında davam eləməsi üçün xalqdən müxtəlif yollarla kəsiləcək. Deməli, həmin o silaha verəcəyimiz əlavə xərclər də ölkənin inkişafının qarşısını alacaq. Qeyri-müəyyənlik qalacaq regionda. Xarici sərmayələrin gəlməsi çətinləşəcək. Həmin o işğaldan azad elədiyimiz bölgələrin bərpası Yenidən insanların ora köçməsi çətinləşəcək. Ona görə də kaş ki 8 Noyabrdan sonra o 9-10 Noyabr günlərində Azərbaycan hakimiyyəti həqiqətən də o iradəni göstərib o təcridləri dəf edəydi və cəmi bir neçə günlər ərzində bu problem bitərdi və yəqin ki indiki təhdidlər və hədələr də olmazdı.